Jurnalist Sərxan Kamallı vəfat edib. Bu barədə təbibdən məlumat verilib. 1983-cü il təvəllüdlü jurnalist Sərxan Kamallı 16.06.2024 tarixində 06.25-də insult səbəbi ilə Xətai Tibb Mərkəzinin reanimasiya və intensiv terapiya şöbəsinə yerləşdirilib. Həkimlərin səylərinə və çoxsaylı tibbi müdaxilələrə baxmayaraq, beyin daxili qansızma, baş beyin ödəmi, ağciyər ödəmi səbəbindən dünyasını dəyişib, deyə məlumatda bildirilib. Qeyd edək ki, Sərxan Kamallı insult keçirərək komaya düşmüşdü.